Salam Tahir Bey. Salam Aleyküm. Tahir, sizin hayat yoldaşınız doğrudan da sizi yerde döşemenin üstünde yatızdırırdı, nem yemeği vermirdi, o kirada kaldınız evde. Öyle bir şey olub. Olub, niye onunla bir yerde yaşıyorsun? Çıkıp geleyin de evinize. Ben kiraya çıktım ki dedim düzeler de bu anasını da, kardeşini da, dedesini de çağırdım. Çağırdım ki bu her zaman kabağızadan deyirəm ki valideynlerine bilsin ki sonra yığışdırsın ona şey ki bu ben de düzeler dedim, o da düzelmedi. Döşemede yatırdım ben. O divanda yatırdım, ben döşemede yatırdım. Ay kişi yaxşı deyirdim ben burada yatma. Bu evde yatma, seninle münasibeti yok idi. Ne yapışmışsın onu? Ben onu dedim düzeler de bu belense o da bak. Ay ne kadar düzelecek ya? Bu düzelmir de bir şey de düzelmir de. Elimden de olup da yazdım. Geldim gördüm. Burada yardır. Geldim. Ay yar. Burada ayrı olabilen nüanslar var. Onu biz efirde diyebilmeliyiz. Sonra ben de işte geldim gördüm. İşe gelirdim. Akşam gelirdim saat 10'da. Evlerine gelirdi bu. Kendi gelirdi. Gelip ses yazıları. Şimdi kız gönder kız. Ha, Bakıda olan da səs yazıları atı. Türkiyə getməmişdən qabaq, aha, səslər atmışsan, sonra ha, səs atmamışsan ona. Bu çətin məsələdir. Sən uşağın atalığını mübahisələndirmək üçün verməmişsən. Sən qızılmızın məsələsinə vermişsən. İndi sən git, Şirvanda... Ayla xanım, bir adamı dinləmə qabiliyyətin olsun, yoruldum ey mən. Bir Şəfqə xanım danışır, sözün üstə söz deyirsən. Bir dəqiq, deyir ki, oğlan deyir ki bizə, mən səsi Bakıda olanda atmışam ona, Türkiyədə olanda, mən qıza heç bir səs atmamışam. Bəş qız vəyək deyir ki, Türkiyədən deyir ki, gəlim sizi aparım. İndi baxım, baxaq da görək, indi deyir yalanı deyir. Ay, sağ ol. Yalançını evinəcək olmaq lazım. Qulağımız kar deyil. Mən nətə gəlmində Azərbaycan asam, şəhət görür götürsüz ki, mən gəlib bilmədə ora, gəlin 5 günə, səninlə gəlin mən Türkiyə, bir yerdə yaşayam, mən onunsa tək yaşayıram, ayrı ev tutub tək yaşayıram. Bu da fakt. Bu da fakt. Əgər onlar yaxın olmuşsa, bu qızın telefonundan sənin gəlinə oğlun Türkiyə, qadın şok oldu, canı. Qadının rəngi qaçdı yazıq, o da təəccübləndi. Görsən mi? Demək ki, sənin oğlunda da bu problem. O yalan danışır. Yox, anadan çəkinir, məncə ona görə. İndi bak, bir dəqiq, ay oğul, oğlun adı nədir? Tariyel. Ay Tariyel, başda dönərəm sən, ay oğul. Bak, bu sənin həyat yoldaşının telefonuna göndərdiyin səsdir. Sən Türkiyədən onu göndərmişsən, gəlin 5 gün, səni də gətirin, bir yerdə yaşa Türkiyə. Buna nə deyirsən bəs, abi bala? Ha? Eşitirəm. Bu sənin səsin dördü. Sənin telefon Türkiyə nömrəndən göndərdiyin səsdir. Matı da qurudu, mutu da qurudu da. Nöqtələr o şey. Hə, şoxdasan. Mən 2018-də... Nə? Mən 2018-də mən ondan ayrılmışam. Bəs bu səsin nə baxaq? Mən səsdən soruşuram. Türkiyə gələbə, səsi biz eşitdi, bütün Azərbaycan eşitdi ki... Türkiyədən niyə zəni vurursam ona? Türkiyədəyəm, gəlim götürüm səni, bir yerdə yaşı əvvəlki kimi. Əgər düzəlməyibsə. Necə gəlim, səni necə götürüm? Amma mənə deyirsən ki, mən Bakıdan olandan, Türkiyə gedəndən ondan heç bir əlaqəm yoxdur, hə? Mən ona heç mən gələ bilməzdim də, bu yasaqlara görə də heç mən oraya gələ bilməzdim də. Mən gələ bilməzdim də, zəng eləsə də elə belə edib, gələ bilməzdim. Mən onunla tamamilə bitirmişəm. Və səsi niyə atmışsınız onda? O tamamilə bitir.